Bəli, bugün Xəzər rayon məhkəməsinin 6 avqust 2021-ci il tarixli qərarından verdiyim apellyasiya şikayətindən baxıldı. Həmin qərardan Salayev Zaminin cəzasının vaxtından əvvəl cəzadan azad olunması ilə bağlı mənim ərzəm təmin olunmamışdı. Və biz apellyasiya şikayəti vermişdik. Bugün Bakı Apellyasiya Məhkəməsinin hakimi Vaqif Musaqulovun sədrliyindən baxıldı. İlkin baxış iclası oldu. Və məhkəmədə Salayev bildirdi ki, sentyabr ayının 8-dən bəri azlıq aksiyası keçirdik və bildirdi ki, sentyabrın 15-də 17 sayılı səhmə müəssisəsinin rəisi onu döyübdü və bununla bağlı yəqin ki, biz yaxın günlərdə mən çalışacağım ki, Salayev ilə görüşüm və şikayətlərini onu davam verəkdirəm bu halla bağlı. Baxış iclasına vaxta təyin olundu? 6 oktyabr saat 12:30. Zamin Salayev çıxış elədi, bildirdi ki, 17 sayılı cəza çəkmə müəssisəsində ona dəhşətli işgəncələr verilib. O cümlədən də 2 dəfə müəssisənin rəisi Qəniyev Şakir onu öz şəxsən döyüb, çox vəziyyətdə döyüb və 8-ci sentyabrdan bu adam aclıqdadır. Son günlərdə quru azlıq keçirib, amma Kürdəxanı həbsxanasına gətirildikdən sonra, etap olunduqdan sonra apellyasiya məhkəməsinə görə artıq quru azlıq yox, yəni su içir, amma hələ də yemək yemir. Səhhəti həddən artıq pis vəziyyətdədir. Yəni mənim müşahidə elədiyimə görə, bizim müşahidə elədiyimizə görə çox pis vəziyyətdədir səhhəti. Həddən artıq arıqlayıb, demək olar ki, danışıq qabiliyyətində, nit qabiliyyətində pozğunluq əmələ gəlib. Belə görünür ki, vəziyyət çox həyəcanlıdır və həyatı üçün, sağlamlığı üçün çox real təhlükə var. İşgəncəni nəyə görə verildiyi barədə nəsə dedi mi? Deməli, onun əvvəldən də elan elədiyinə görə, bizə çatdıra bildiyinə görə hansı sənəd gətirdi buna imzalamaq üçün və hansı sənədi biz dəqiqləşdirə bilmirik. Yəni, burada müxtəlif versiyalar var. Hansısa sənəd gətirdik ki, ona imza atsın və Zamin Salayev bu sənədi imzalamağa, imzalamaqdan imtina edib. İşgəncə də bundan sonra verilib. Yəni burada mübahisə yaranıb, ona pis təsir edib ki, siz niyə mənə belə bir şərəfsiz hərəkət edirsiniz, təklif edirsiniz? Məcbur ediblər ki, yox, imzalamalısan, imzalamasın səni buraxacaq, imzalamasın səni üçün əlavə cinayət şey aparacaq. Bax belə, bu mövzuda. Yəni bizim də dəfələrlə bunu elan eləmiş ki, məlumatlarımızın tam olmamasının, obyektiv olmamasının səbəbi odur ki, bizim üçün bu şərait yaradılmır. Yəni bizim məlumatlar ancaq içəridən cəza çəkmə müəssisəsindən gələn məlumatlardır, vəkil vasitəsilə aldığımız məlumatlardır. Və bir də özünün zəng hüququ olanda biz onun özündən hansısa məlumat ala bilirik. Amma onun özünə də həmin vaxtdan, ayın deməli 8-ci sentyabrdan artıq telefon zənginə qadağa qoyulur. Siz hüquq müdafiəsi kimi bir çox təşkilatlara müraciət etmişdiniz və oradan konkret olaraq hadisəni təkzib etmişdilər. Siz hansı təşkilatlara müraciət eləmişdiniz? Demək olar ki, Azərbaycanda olan bütün bu məsələ ilə bağlı təşkilatlara müraciət eləmişik. Ədliyyə Nazirliyinə, Penitensiar Xidmətə, Ambudsman Aparatına, Qırmızı Xaça, səfirliklərə. Hələ ki, aldığımız cavab ancaq Penitensiar Xidmətlərin həmişəki kimi ki, belə bir fakt yoxdur, ona işgəncə verilməyib, heç bir sənəd imzalamağa məcbur edilməyib və hətta belə bir məlumat da verdilər ki, ona karser verilməyib. Yəni, onu sadəcə olaraq karantin üçün etap qabağı 10 gün müddətinə karantinə salıblar, izolyasiya ediblər. Cərimə karyerasına salınması ilə bağlı nəsə dedi məhkəmə? Dedi, özü də dedi o barədə. Özü dedi ki, cərimə karyerasına salındı. Məsələ burasındadır ki, cəza çəkmə müəssisəsində cərimə karyerası ilə izolyasiya eyni sahədə olduğuna görə İndi hələ bizim əlimizdə fakt yoxdur ki, ona cəza verilməsi haqqında, məhz 10 gün müddətində cəza verilməsi haqqında məlumat olsa, biz bilərik ki, bu karsa salınır. Yox, əgər yoxdursa, deməli, izolyasiyadır. Çox güman ki, yəni belə bir fərziyyə var ki, bu adama kars verilib həqiqətən, işgəncələr verilib. Və bir cavab da biz almışıq Ambudsman aparatından. Onlar da elan elədilər ki, danışıblar penitensiar xidmətlə, 17-ci sayılı cəza seçmə müəssisəsi ilə, Kürdəxanı tədrisatçısının rəhbərliyi ilə. Və bu yaxında artıq tam onlardan yəqin ki cavab olacaq, çünki onlar söz verdilər ki, məsələ ilə ciddi məşğul olacaqlar və məsələyə nəzarətdə saxlayırlar. Hələ ki, onlara da bizə verilən cavab verilib penitensiar xidmətdən ki, ona heç bir işgəncə verilmir.